Dünyanın gözü karşısında əmlakı qəsdən məhv etmə və ya zədələmə cinayəti törədilib. Cinayət məcəlləsinin 186-cı maddəsidir bu. Mənzil toxunulmazlığı hüquqi pozulub. 157-ci maddə. Ailə üzvlərim, yaxın qohumlarım qanunsuz olaraq polisə aparılaraq təzyiqlərə məruz qoyulub. Qanunsuz olaraq azadlıqdan saatlarla məhrum ediliblər. Baş prokuror fakta görə cinayəti başlamaq əvəzinə ərizəmizə cavab belə vermir. Paşa sığorta onlardan da betər. Rahatlığımıza zamanət yox, zərbə. Buyurun, mən sizə Paşa sığorta ilə aramızdakı yazışmaları təqdim edirəm. Yaşadığımız mənzillər Paşa sığortada sığortalanıbdır. Biz baş verən hadisədən sonra sığorta məbləğinin ödənilməsi barədə Paşa sığortaya müraciət etmişik, yazılı qaydada izahatlar verilib, lazımi sənədlər toplanıb və Paşa sığortanın bizə verdiyi cavab. Yadaraq bildirir ki, sizinlə Paşa sığorta Açıq Səhmdar Cəmiyyəti arasında Bakı şəhəri Nərimanov rayonu Mustafa Nağıyev küçəsi F4/6 ünvanında yerləşən 5 mərtəbəli fərdi evin 76, 77 və 78 sayılı mənzillərinin sığortalanması üçün daşınmaz əmlakın icbari sığortası üzrə sığorta müqaviləsi bağlanmışdır. 21 sentyabr 2020-ci il tarixində siz şirkətimizə müraciət edərək sığortalanmış əmlaka zərər dəyməsi barədə məlumat vermişdiniz. İzahatınızda qeyd olunmuş məlumata əsasən binanın 1-ci və 2-ci mərtəbələri Nərimanov rayon icra hakimiyyəti tərəfindən sökülmüşdür. Nəzərinizə çatdırmaq istərdik ki, əmlakın sökülən hissəsi şirkətimiz tərəfindən sığortalanmamışdır. Yuxarıda qeyd olanları nəzərə alaraq bilirik ki, Azərbaycan Respublikası Mülki Məcəlləsinin 935.1.8-ci maddəsinə əsasən Paşa sığorta Açıq Səhmdar Cəmiyyətinin 21 sentyabr 2020-ci il tarixli müraciət ilə əlaqədar məsuliyyəti yaranmır. Əlavə olaraq qeyd etmək istərdik ki, şirkətimiz tərəfindən fərdi evin yalnız 3-cü, 4-cü və 5-ci mərtəbələrində yerləşən yuxarıda qeyd olunmuş mənzillər sığortalanmışdır. Əmlakın sığortalanmış hissəsinə hər hansı bir zərər dəyməmiş, habelə 3-cü şəxslər tərəfindən qanuna zidd hərəkətlər müəyyən edilməmişdir. Həqiqətən ifadələrə fikir verin, habelə 3-cü şəxslər tərəfindən qanuna zidd hərəkətlər müəyyən edilməmişdir. Eşitdinizmi? Əmlakın sığortalanmış hissəsinin sökülməsi ehtimal edildiyi halda Azərbaycan Respublikasının Mülki Məcəlləsinə əsasən sığortalı sığortalanmış əmlaka dəyən zərərin qarşısını almaq və ya həcmini azaltmaq üçün lazımi və mümkün tədbirləri görməlidir. Bu səbəbdən Azərbaycan Respublikasının Mülki Məcəlləsinin 935.1.4-cü maddəsinə əsasən Paşa sığortasının əmlakın sığortalanmış hissəsinin sökülməsi ilə bağlı məsuliyyəti yaranmayacaq. Sizə başa düşdünüz bu yazılanlardan. Paşa sığorta ASC belə qəzaların təkrar olunmamasını arzu edir və gələcəkdə baş verə biləcək sığorta hadisələri ilə əlaqədar ortaya çıxacaq zərərlərin aradan qaldırılması üçün nəzərdə tutulmuş qaydada müvafiq tədbirlərin görülməsinə təminat verir. Mövzu ilə bağlı hər hansı bir sual yarandıqda şirkətimizin müştəri münasibətləri şöbəsi mütəxəssisi Pərviz İskəndərov ilə əlaqə saxlaya bilərsiniz. Diqqətlə fikir verin. Sığorta məbləğini ödəməmək üçün məktubda ağzına gələni yazır. İnsanlar Paşa sığortadan qaçmalıdırlar. Təkrar edirəm. Özünə hörmət edən vətəndaş, özünə hörmət edən millət, onu istismar edən bir ailənin şəxsi sığorta idarəsində sığortalanmamalıdır. Onların xidmətindən istifadə etməməlidir və onları zənginləşdirməməlidir. İnsanlar Paşa sığortadan qaçmalıdırlar. Çünki onların məqsədi xarici ölkələrdə olduğu kimi insana kömək etmək deyil. Sığorta məbləğini ödəməmək üçün bəhanə axtarmaqdır. Paşa sığortanı da Kommersiya Məhkəməsinə vermişəm. Buyurun, bu da iddia ərizəsi. Cavab deyil aramızda Bakı şəhəri Mustafa Nağıyev küçəsi 4/6 ünvanında yerləşən qeyri yaşayış sahələrinin icbari sığortası barədə daşınmaz əmlakın icbari sığortası müqaviləsi bağlanmış və mənə bu barədə daşınmaz əmlakın icbari sığortası şəhadətnamələri verilmişdir. Daşınmaz əmlakın icbari sığortası şəhadətnaməsinə əsasən sığorta məbləği 121.719 manat, digər şəhadətnamələrə əsasən sığorta məbləği 154.560 manatdır.
İcbari sığortalar haqqında Azərbaycan Respublikası Qanunun 36.1-ci maddəsinə əsasən daşınmaz əmlakın sığorta risklərinin üçüncü şəxslərin hərəkətlərinin baş verməsi nəticəsində zədələnməsi, məhv olması yaxud hər hansı digər formada itkisi sığorta hadisəsi hesab olunur. Fikir verirsinizmi? Təkrar edirəm, diqqətlə fikir verin, bu vətəndaşlar üçün çox lazımdır. Yaxud hər hansı digər formada itkisi. Nə deməkdir itki? Əmlakın əldən çıxılması deməkdir. Yəni sənin istifadəndən bu alındı. Hansı səbəbdə bu baş verir? Bunun daxili yoxdur. Sığorta məbləği istənilən halda ödənməlidir. 5 sentyabr 2020-ci ildə Bakıya Nəriman Oroyun İcra Hakimiyyətinin rəsmi şəxslərinin və polis əməkdaşlarının müdaxiləsi ilə həmin əmlakçıların ikisi baş vermiş və əmlak sahibləri öz qanuni əmlakçılarından məhrum olmuşlar. Mən bu barədə cavabdehə 21 sentyabr 2020-ci il tarixli ərizə ilə müraciət etmişəm. Həmin gün öz adımdan və sığorta müqavilələrinin predmeti olan digər əmlakçıların mülkiyyətçiləri adından cavabdehə izahatlar vermişəm. Elə həmin gün cavabdehə tərəfindən daşınar daşınmaz əmlakın sığorta hadisəsinə və zərərinə dair ilkin akt tərtib edilib. Cavabdehə 23 oktyabr 2020-ci tarixli məktubla sığorta məbləğinin ödənilməsindən imtina etdi. Nərimanov rayon icra hakimiyyəti başçısının müavini İradə Mahmudovanın 2 dekabr 2020-ci tarixli məktubundan iddiaslara məlum oldu ki, xüsusi mülkiyyət hüququ əsasında onlara məxsus olan daşınmaz əmlaklar qəzalı vəziyyətdə olduqları üçün onlar həmin əmlaklardan zorla çıxarılıblar. Nərimanov rayon icra hakimiyyəti başçısının müavini İradə Mahmudovanın 2 dekabr 2020-ci il tarixli məktubuna əsaslanaraq iddiaçılar yenidən cavabdehə sığorta məbləğinin ödənilməsi barədə müraciətlər etdilər. Çünki Nərimanov rayon icra hakimiyyəti başçısı müavini İradə Mahmudovanın 2 dekabr 2020-ci il tarixli məktubundan aydın oldu ki, iddiaçılara məxsus daşınmaz əmlaklar məhz qəzalı vəziyyətə düşdükləri üçün onlardan alınmışdır. Başqa sözlə, icbari sığortalar haqqında Azərbaycan Respublikası Qanununun 36.1-ci maddəsinə əsasən məhz daşınmaz əmlakın sığorta riski olan hadisə baş vermişdir. Bizim ikinci müraciətimizə cavabda heç bir cavab vermədi. Mülki məcəllənin 926-cı maddəsinə əsasən, mən burada deməli iddia ərizəsində 926-cı maddəni olduğu kimi hakimlərin diqqətinə çatdırıram və qeyd edirəm ki, iddia ərizəsinin surəti və ona əlavə edilmiş sənədlər cavabdehə göndərilmiş və məktubumuzu aldığını göstərən müvafiq qəbz alınaraq qoşmada təqdim edilmişdir. Yuxarıda qeyd edilənlər əsasən xahiş edirik ki, müvafiq olaraq mülkiyyətçilərə 121.719.000 manat, 154.560.000 manat və 154.560 manatın cavabdehə tərəfindən ödənilməsi barədə qərar qəbul edəsiniz. Bu bizim Komissiya Məhkəməsində yazdığımız ərizədir və Komissiya Məhkəməsi də bizim bu ərizəyə baxıb, qərara gəliblər ki, adət qaydaları pozulub, tərəflər hər ikisi hüquqi şəxs olmadığına görə, biznes fəaliyyəti ilə məşğul olmadığına görə bu məhkəmə adi məhkəmələrdən, mülki məhkəmələrdə baxılmalıdır və göndərilib ora, orada da inşallah nəticəsini sizlərə çatdıracaq. Ombudsmana da müraciət etmişəm, buyurun. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili xanım Səbinə Əliyevaya şikayət. 5 sentyabr 2020-ci ildə Nərimanov rayon icra hakimiyyətinin hüquq şöbəsinin müdiri Cəlalov Firdovsi Savalan oğlunun rəhbərliyi ilə bir qrup şəxs tərəfindən yuxarıda göstərilən ünvanlarda qanuni əsaslarla bizim mülkiyyətimizdə olan mülklər heç bir qanuni əsas və məhkəmə qərarı olmadan vəhşicəsinə dağıdılmış, bizim razılığımız olmadan Azərbaycan Respublikasının qanunları ilə müəyyən edilmiş əsaslar olmadan mənzildə yaşayan bizlərin iradəsi ziddinə mənzillərimizə daxil olaraq şəxsi əmlakımız dağıdılmış, biz qanuni mənzillərimizdən zorla çıxarılmışıq. Azərqaz İstehsalat Birliyi və Azərişıq Açıq Səhmlər Cəmiyyəti heç bir hüquq əsası olmadan, heç bir xəbərdarlıq etmədən mənzillərimizin qazının və elektrik təchizatını kəsərək azyaşlı qız uşaqlarımızın, məktəblərin və xəstə ailə üzvlərimizin həyatını cəhənnəmə döndərmiş, psixologiyamıza ağır zərər vurmuşlar. Bütün bunlar azyaşlı uşaqların gözü qarşısında baş vermiş, onların uşaq psixologiyasına sağalmaz zədələr vurulmuşdur. Törədilmiş bu əmələ münasibət bildirməyinizi, əməli törədənlərin cəzalandırılması və dəymiş zərərin qarşılanması ilə bağlı köməklik göstərməyinizi xahiş edirik. Ombudsman bilirsiniz də,
güya vətəndaşların hüquqlarını dövlət orqanlarının qəsdindən qorumaq üçün yaradılıb. Buyurun, görün indi bizə hörmətli ombudsmanımız nə cavab verir. Qeyd edilənləri nəzərə alaraq Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkil haqqında Azərbaycan Respublikasının Konstitusiya Qanununun 12.2.5-ci maddəsinə əsasən şikayətdə əks edilmiş halların yoxlanılmasını, ərizəçinin qeyd etdiyi hüquqlarının pozulması müəyyən edildiyi halda müvafiq tədbirlərin görülməsini və nəticəsi barədə bizə məlumat verilməsini xahiş edirik. Bu məktubu imzalayıbdır aparatın rəhbəri Aydın Səfixanlı. Bu məktub göndərilir Nərmanov rayon icra hakimiyyətinə ki, cinayətkarların özlərinə bir baxın, orada yoxlama aparılsın, tədbirlərin görülməsi və nəticəsi barədə məlumat verilsin. Siz bu cavabdan bir şey başa düşdünüzmü? Bax, budur ölkənin vəziyyəti. İt yiyəsini tanımır, yiyəsi də itini tanımır bu məmləkətdə. Fövqəladə Hallar Nazirliyi hazırladığı rəyi vətəndaşa verməkdən qorxur. Görün, maraqlı daha nələr baş verir. Nərmanov rayon icra hakimiyyəti bizə bildirib ki, binanın qəzalı olması haqqında Fövqəladə Hallar Nazirliyinin müvafiq idarələrinin rəyi var. Mən həmin rəyi Fövqəladə Hallar Nazirliyindən tələb edirəm və bu mənim hüququmdur, aldığım cavaba baxın. Görün, bu Azərbaycanı kimlər idarə edir? Çox maraqlıdır. Sizin yaşadığınız mənzillərdən zorla çıxarıldığınız əmlakının qəzalı olub-olmamasına dair və Fövqəladə Hallar Nazirliyi tərəfindən bu məsələ ilə bağlı araşdırma aparılıb-aparılmadığı barədə Fövqəladə Hallar Nazirliyinə ünvanladığınız 23 dekabr 2020-ci tarixli müraciətə agentlikdə baxılmışdır. Bildiririk ki, Bakı Nərmanov rayonu Murtuzan Ağayev küçəsi 1927-ci məhəllədəki 4/6 ünvanda yerləşən Atlant MMC tərəfindən inşa edilmiş 2 girişli yaşayış binasından bitişik B girişinin dayanıqlıq nöqtəyi nəzərindən mövcud vəziyyəti öyrənilməsi barədə Bakı şəhəri Nərmanov rayon icra hakimiyyətinin agentliyə ünvanladığı 184 nömrəli tarixləri diqqətən fikir verin. 28.08.2020, yəni 28 avqust 2020-ci tarixli müraciət əsasında agentliyin Azər İnşaat Layihə Dövlət Baş Layihə Konstruktor və Texnoloji İnstitutu mütəxəssisləri tərəfindən B blokuna vizual texniki baxış keçirilmiş və nəticəsi barədə müvafiq sənədlər Bakı şəhəri Nərmanov rayon icra hakimiyyətinə təqdim edilmişdir. Həmin sənədləri əldə etmək üçün Bakı şəhəri Nərmanov rayon icra hakimiyyətinə müraciət etməyiniz tövsiyə olunur. Buyurun. Bu da mənə tövsiyə edir ki, onların verdiyi sənədi gedin başqa idarədən alım. Təkrar edirəm, xaricdə bu cədələri iti qovan kimi qovarlar dövlət idarələrindən. Amma bu məktubda başqa bir vacib nüans var. İstərdim ki, hamı diqqətini ona cəlb edəsin. Tarixə fikir verin. Sən demə, Nərmanov rayon icra hakimiyyəti 28 avqusta güya, niyə deyirəm güya, çünki bunlar hamısı saxtadır. Arxa tarixə, dal tarixə hazırlanan sənədlərdir. Amma hesab edək ki, düzdür. 28 avqust 2020-ci ildə müraciət edir ki, Nərmanov icra hakimiyyəti bizim güya yaşadığımız mənzillərin təhlükəli yoxlanılsın. Sual çıxır. Nərmanov rayon icra hakimiyyətinə bizim binadan kimi şikayət verir? Nərmanov rayon icra hakimiyyəti haradan bilirdi ki, Qurban Məmmədov onun ailəsinin yaşadığı mənzil, o B bloku qəzalı vəziyyətdədir. O bunu haradan bilirdi, bu bir. İkincisi, əgər onlarda belə bir məlumat var idisə, nəyə görə ilk növbədə vətəndaşlara bu barədə xəbər vermək əvəzinə 28-də müraciət edir Fövqəladə Hallar Nazirliyinə. Cəmisi bir həftədən sonra, yəni 5 sentyabr 2020-ci ildə vəhşicəsinə hücum edib mənim ailəmi çölə atıb və evi dağıdırlar. Hə? Maraqlı suallardır. Bu suallara cavab vermək lazım gələcək. Ya Azərbaycanda, ya Avropa Məhkəməsində fərq eləməz. Bunun əlisi dəli, vəlisi dəli. Bu qırılmışın hamısı dəli. Təsəvvür edin, təmas etdiyimiz dövlət orqanlarından heç biri öz vəzifəsini icra eləmir. Niyə? Çünki İlham Əliyev deyir ki, öncə mənə deməlisiniz bir qərar qəbul etməmişdən qabaq. Xatırlayırsınızmı? Biri filial açmaq istəyir, biri nə bilim başqa qurum açmaq istəyir. Bu yol verilməzdi və qəbul edilməzdi. Ona görə burada subordinasiya olmalıdır. Kimsən sən? Sən get öz şeylə məşğul ol.
Qayda qanun var ölkədə. Heç kim özü başınalıq edə bilməz. Əgər kimsə unudub, biz onu yadına salarıq. Xatırlayırsınız mı? Şuşa ilə bağlı onun çıxışını. O buna açıqca canlı veriş zamanı TV-dən deyir. Bundan sonra belə olmalıdır. Məmur yazıq ondan soruşmağa qorxur ki, Qurban Məmmədliyə nə cavab verək? Götürür ağzına gələri yazıb göndərir vətəndaşa. Qurban bəy, prezidentə rəsmi müraciət etmisinizmi? Bəlkə onun xəbəri yoxdur. Nə xəbəri yoxdur? Siz zarafat edirsiniz, ona da yazmışıq. Buyurun. Bu da prezidentə yazılan ərzə. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə. Ərzə nömrə 2. Hörməti Cənab Prezident, 5 Mart 2020-ci ildə yeni təyin etdiyiniz icra başçılarını qəbulunuzda, yəni təyin olunan icra başçıları ilə yanaşı bütün icra başçılarına xitabən aşağıdakı şəkildə tapşırıq vermişdiniz. Bu tapşırığı mən burada prezidentə yazdığım ərzədə şərh eləyirəm, sonra əlavə eləyirəm ki, rayonlara və ümumiyyətlə ölkəmizə investor cəlb edilməsi üçün ilk növbədə konstitusiyon hüquq olan mülkiyyət hüququnun qorunması ilə bağlı bütün strukturlar həssaslıqla yanaşmalı və zəruri tədbirlər görməlidir. Sizin 5 Mart 2020-ci tarixindəki tapşırığınızdan 6 ay sonra sayənizdə qələbəmizlə nəticələnən vətən müharibəsindən 22 gün əvvəl 5 sentyabr 2020-ci tarixində Nərimanov rayon icra hakimiyyəti yuxarıda qeyd etdiyiniz xüsusiyyətlərin tam ziddinə getməklə yanaşı apardığınız məqsəd yönlü siyasətə, sizə və dövlətçiliyimizə xəyanət edərək mülkiyyət hüququmuzu pozmuş, rayonlarda həm ictimai siyasi abahava sağlam olmalıdır, ictimai münasibətlər sağlam zəmində qurulmalıdır və həm də xalqın narahat edən problemlər həll edilməlidir devizini ayaqlar altına atmışdır. Kütləvi informasiya vasitələrinin gözü qarşısında utanmadan, çəkinmədən, bilərək, işləyərək, qabaqcadan planlayaraq və nümayişkarənə şəkildə törədilmiş bu əməli məsuliyyətli bir vətəndaş olaraq vətənə xəyanət kimi dəyərləndiririk. Belə ki, 5 sentyabr 2020-ci ildə Nərimanov rayon icra hakimiyyəti rəhbərliyinin tapşırığı əsasında hərəkət etdiyini bildirən həmin icra hakimiyyətinin şöbəsinə müdürü Cəlalov Firdovsi Savalan oğlunun rəhbərliyi ilə bir qrup şəxs tərəfindən yuxarıda göstərilən ünvanda qanun əsaslarla bizim mülkiyyətimiz olan mülklər heç bir qanun əsas və məhkəmə qərarı olmadan vəhşicəsinə dağıdılmış, bizim razılığımız olmadan, Azərbaycan Respublikasının qanunları ilə müəyyən edilmiş əsaslar olmadan mənzildə yaşayan bizlərin iradəsi ziddinə mənzillərimizə daxil olaraq şəxsi əmlakımız dağıdılmış, biz qanuni mənzillərimizdən zorla çıxarılmışıq. Bax, sizə deyirəm ki, bu özəl mülkiyyəti. Bəli. Söküləcək. Yox, söküləndən sonra əsas çıxarılır, əsas göstərilir, sonra söküləcək. Bizə deyilibdir, bizə belə eləyirik. Bax, birinci, ikinci mərtəbəni demişik ki, indi söküləcək, saat 2-də. O yaşayış mənzillərdə sizdən xahiş edirik, onları da boşaldırırız. Nərimanov rayon icra hakimiyyəti adından deyirsiniz ki, siz bunu söküləcəksiniz. Bəli. Məhkəmə qərarı hələ ki yoxdur. Bəli. Və özəl mülkiyyətin çıxarışları da ləğv olunmadan, hər hansı bir məhkəmə qərarı olunmadan xahiş edirəm ki, onu boşaldırırız. Adınız bir də təqdim edin özünüzü. Adım Fildosi. Vəzifəniz nədir icra hakimiyyəti? Ümumi şöbəsinin müdiri. Azəri Qaz İstehsalat Birliyi və Azəri İşıq Açıq Səhmdar Cəmiyyəti heç bir hüquq əsası olmadan, heç bir xəbərdarlıq etmədən mənzillərimizin qazını və elektrik təhsilatını kəsərək az yaşlı qız uşaqlarımızın, məktəblərin və xəstə ailə üzvlərimizin həyatını cəhənnəmə döndərmiş, psixologiyamıza ağır zərər vurmuşlar. Bütün bunlar az yaşlı uşaqların gözü qarşısında baş vermiş, onların uşaq psixologiyasına sağalmaz zərərlər vurulmuşdur. Vurulmuş zərərin ödənilməsi barədə Nərimanov rayon icra hakimiyyətinə 26 oktyabr 2020-ci ildə ərizə ilə müraciət etdik. Nərimanov rayon icra hakimiyyətinin həmin ərizəmizə cavab olaraq göndərdiyi 2 dekabr 2020-ci tarixli məktubunda vurulmuş zərərin ödənilməsindən imtina edilməklə yanaşı, qeyd edilən ünvandakı binanın Fövqəladə Hallar Nazirliyinin rəyi əsasında qəzalı olduğu müəyyən edildiyindən təxliyə edildiyimiz bildirilərək, köçürmə əsnasında bəzi kiçik sanitar cihazlara dəymiş zərərin müəyyənləşdirilməsi məqsədi ilə zərər dəymiş əşyaların siyahısı tələb edilmişdir.
Vurulmuş zararın ödənilməsi barədə Azəriqaz İstehsalat Birliyinə 26 oktyabr 2020-ci ildə ərizələrə müraciət etdik. Qeyd edilən qurum tərəfindən ərizəmizə cavab verilməyib. Vurulmuş zərərin ödənilməsi barədə Azərişıq ASC-yə 26 oktyabr 2020-ci ildə ərizələrə müraciət etdik. Qeyd edilən qurum tərəfindən ərizəmizə cavab verilməyib. Və diqqətə bir şey çatdırım ki, bu ərizədə göstərdiyimiz hallarla bağlı olaraq sübut edilən bütün sənədlər prezidentə yazılan ərizəyə qoşulur. Manövr fondu yaşayış sahəsi hesabına mənzillərlə təmin edilməyə dair Nərmanov rayon icra hakimiyyətinə 3 dekabr 2020-ci ildə ərizə ilə müraciət etdik. Nərmanov rayon icra hakimiyyətinin həmin ərizəmizə cavab olaraq göndərdiyi 6 yanvar 2021-ci tarixli məktubunda tələbimiz rədd edilərək bizim mübahisəli ərazidən Nərmanov rayon icra hakimiyyətinin iradəsindən asılı olmayan səbəblərdən köçürüldüyümüzdən ərizəmizdə qeyd etdiyimiz xüsusiyyətlərlə bağlı Gilan Holding Şirkətlər Qrupu və Atlat İnşaat Emenciyə müraciət etməyimiz tövsiyə edilmişdir. Vurulmuş zərərin ödənilməsi barədə bəzərə dəymiş əşyalarımızın siyasi ilə bağlı Nərmanov rayon icra hakimiyyətinə 14 dekabr 2020-ci ildə yenidən ərizələrə müraciət etdik. Nərmanov rayon icra hakimiyyətinin həmin ərizəmizə cavab olaraq göndərdiyi 15 yanvar 2021-ci tarixli məktubunda vurulmuş zərərin ödənilməsindən yenidən imtina edilmişdir. Törədilmiş bu əmələ münasibət bildirməsi və müvafiq tədbirlər görməsi ilə bağlı adları qeyd edilən qurumlar ilə yanaşı Başşəhər İcra Hakimiyyəti, Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman, Azərbaycan Respublikasının Baş Prokurorluğuna müvafiq ərizələrlə müraciət etmişik. Bu günə qədər hər hansı bir tədbir görülməmiş, qanunsuz əməli törədənlər cinayət məsuliyyətinə cəlb edilməmiş, ailəmizə və müştərimizə vurulan zərər qarşılanmamışdır. Dövlət və xalq olaraq çox çətin bir prosesin içindən keçdiyimizin fərqindəyik. Ailə kiçik dövlət, ev və yuva da kiçik vətəndir. Ailəmiz böyük dövlətimizdən, böyük vətənimizi işğaldan azad etdiyi kimi, kiçik vətənimizi də azad etməsini, əməli törədənlərin cəzalandırılmasını xahiş edir. Tarix 2 fevral 2021-ci il. Bəlkə də sizlər və oxucularınız prezidentə yazılan bayrazanı oxuyanda ürəyinizdə bizə güləcəksiniz. Şübhəsiz. Haqqınız da var. Ancaq bilin ki, mən mübarizələri tarix üçün və gələcək Avropa məhkəməsi üçün yazıram. Yoxsa onlardan nəsə gözlədiyimə görə yox. Mən özümü də, onları da, bu rejimi də yaxşı tanıyıram. Yaxşı. Bəlkə qayda qışın mahiyyətinə, indi vəziyyət necədir? Məhkəmə araşdırması hansı mərhələdədir? Eyni vaxtda 3 məhkəmədə iş aparıram. Nərmanov rayon məhkəməsində, Bakı Kommersiya Məhkəməsində artıq indi iş oradan gedibdir. Mülki Məhkəməyə və Bakı İnzibati Məhkəməsində. Nərmanov rayon məhkəməsində isə hələ ki, hakim Gültəkin Əsədova Kəmaləddinin əmrlərinin icrası ilə məşğuldur. Onun vəsadətləri təmin edilir, bizim isə vəsadətlərimiz təmin edilmir və hələ də bizim qarşılıqlı iddiamızın araşdırılmasına başlanmayıb. Məhkəməni əsassız yerə uzadırlar. Bu da onları nəzərincə mənə və ailəmə psixoloji təzyiqin bir növüdür. Ancaq Allah bizə lazım olan səbri verib, bu divar əvvəl-axır qurtaracaq. Bəs siz məhkəmədə nə iddia qaldırmışsınız, bilmək olarmı? Niyə olmur? Mən qarşılıqlı iddia ərizəmi sizin oxuculara tam həcmdə təqdim edirəm. Qoy xalq həm mübahisənin əsl mahiyyətini öyrənsin, həm də kimə lazım olsa mənim hazırladığım mübarizədən nümunə kimi istifadə etsin. Buyurun. Mən istərdim ki, sizin oxucularınız qarşılıqlı iddianın yazılma qaydasını dəqiq bilsinlər, öyrənsinlər. Çünki heç kəs bu tip qanun hərəkətlərdən sığortalanmayıb. Bakı şəhər Nərimanov rayon məhkəməsinə qarşılıqlı iddia ərizəsi Mülki Prosessual Məcəllənin 155-ci maddəsinə uyğun olaraq möhtərəm hakim 1. Cavab deyin tələbləri barədə. Cavab deyin. İlkin iddia üzrə iddiaçı Atlant İnşaat MMC-nin direktoru Muradov Cəmil Tahiroğlu alqı-satqı müqavilələri, əvvəlsiz istifadə müqaviləsi, çıxarışların ləğv edilməsi, daşınmaz əmlakların geri qaytarılması barədə ilkin iddia ilə məhkəməyə müraciət edərək iddiaçı tərəfindən cavab deyilərə çatılmış daşınmaz əmlaklara dair alqı-satqı müqavilələrinin həmin müqavilələr əsasında verilmiş çıxarışların ləğv edilməsini, həmin daşınmaz əmlakların şirkətə qaytarılmasını xahiş etmişdir. 2. İlkin iddianın əsaslandırılması barədə.
İlkin iddia belə əsaslandırılıb ki, atlat inşaat önceye məhsus yaşayış və qeyri yaşayış sahələrinin aldatma yolu ilə ələ keçirilməsi ilə bağlı Daxişlər Nazirliyinin baş müşəkkil cinayətkarlıqla mübarizə idarəsində cinayət işi aparılır. Cinayət işinə görə Məmmədov Qurbanzadə oğlu və yaxınları 2011-2012-ci illərdə iddiasının rəhbər olduğu Atlant İnşaat Emeğinciyə müraciət edib, bildirmişlər ki, onların Bakı şəhəri Nərimanov rayonəsində o kişəsi E12, Korps 7, mənzil 7 və 8 sayılı evlərdə güya dəyəri 2 milyon 290 min manat olan 320 kvadrat metr yaşayış, 330 kvadrat metr sahədən ibarət isə qeyri yaşayış sahələri vardır. Həmin vaxtı qeyd edilən şəxslər bildirirdilər ki, həmin ünvanları söküntüyə düşür və buna görə də həmin kvadrat sahədə yaşayış və qeyri yaşayış sahələrinin əvəzində onlara Atlat İnşaat Emeğinciyinin Bakı şəhəri Muhtanağ yüksəsində inşa etdiyi binalardan əvəzləşdirmə qaydasında yaşayış və qeyri yaşayış sahəsi verməyimizi istədilər. Biz də onların verdikləri məlumatlara inandıq, yəni onların söküntüyə düşən yaşayış və qeyri yaşayış sahələrinin həqiqətən də onların dediyi qədər, yəni 650 kvadrat metr sahədən ibarət olduğuna inandıq. Ona görə də biz həmin sahələrin müqabilində əvəzləşdirmə qaydasında onlara yaşayış və qeyri yaşayış sahəsi verməyə razılaşdıq. Və müvafiq müqavilələrə əsasən Atlant İnşaat Emeğinciyə məxsus daşınma əmlaklar Qurban Məmmədov yaxınlarına satılması notarial qaydada rəsmiləşdirildi. İlkin iddianın əsaslandırıldığı üçüncü arqument. Həmçinin Bakı şəhəri Nərimanov rayonu Muhtanağ küçəsi 1921-ci məhəllədə yerləşən 80 kvadrat metr sahədən ibarət qarajın əvəzsiz müddətsiz istifadəyə verilməsi ilə bağlı 3 yanvar 2018-ci il tarixdə müqavilədə bağlandı. Dördüncü arqumentləri, həmin daşınmaz əmlaklarla bağlı halkın müqaviləsi tərtib edilsə də, lakin həmin daşınmaz əmlakların satılmasına görə Qurban Məmmədova yaxınları tərəfindən şirkətimizə pul vəsaiti ödənilməmişdir və nəhayət 5-ci arqumentləri, sonradan Qurban Məmmədova yaxınlarının Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi 12 ünvanda cəmi 130 kvadrat metr sahəsi olan 2 ədəd 7 və 8 sahəli mənzillərin olduğunu bildik və başa düşdük ki, aldadılmışıq. Sən demək, 2 mənzilin ümumi sahəsi 130 kvadrat metriymiş. Həmin faktla bağlı müraciətimiz əsasında 3 sentyabr 2020-ci tarixdə Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.4 və 320.2-ci maddələri ilə cinayət işi başlanıldı. İlkin iddiada göstərilənlər barədə cavabdehi mövqeyi. İstədim sizin oxucularını diqqətlə baxsınlar ki, qarşılıqlı iddia ərizəsi necə tərtib olunmalıdır. Öncə görürsünüz, iddianı mən şərh eləyirəm, ondan sonra orada yazılanlarla bağlı öz mövqeyimizi hakimin diqqətən çatdırıram. Bunu deləmişəm qarşılıqlı iddia ərizənin 3-cü bölməsində, 3-cü fəslində belə deyək. 3.1. Hansısa orqanda, hansısa cinayət işinin qaldırılmasının, müqavilənin ləğv edilməsi üçün əsas olması barədə Azərbaycan Respublikasının mülki qanunvericiliyində heç bir norma nəzərdə tutulmayıb. Cinayət işinin qaldırılması hələ o cinayətin həqiqətən də baş verdiyini sübut etmir və cinayət işinin qaldırılması haqqında qərar qəbul edilməsi öz-özlüyündə heç bir mülki hüquqi nəticələr doğurmur. Azərbaycan Respublikasının mülki və ya cinayət qanunvericiliyində belə bir qərar əsaslanaraq hansısa mülki müqavilənin ləğvini tələb etməyin mümkünlüyü barədə hüquqi norma nəzərdə tutulmayıb. Cavabdehə lazım gəlirdi ki, o Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 183-cü maddəsinə uyğun olaraq həmin iddiasını cinayət mühakimə icraatı zamanı həmin maddədə nəzərdə tutulan qaydada versin ya da həmin cinayət işi üzrə gələcəkdə çıxarılacaq məhkəmə qərarı qüvvəyə mindikdən sonra ümumi əsaslarla mülki icraat qaydasında məhkəmədə iddia qaldırsın. Cinayət Prosessual Məcəlləsinin 183-cü maddəsinə əsasən cinayət mühakimə icraatı zamanı mülki iddia cinayət təqibi başlanandan məhkəmə başında cinayət prosesi tərəflərinin çıxışı başlanana dək istənilən an verilə bilər. Törədilmiş cinayət haqqında ərizə və ya müvafiq şikayət verməklə mülki iddia da eyni zamanda verilə bilər. Bir baxın, mən qarşı tərəfə hüququnu izah edirəm ki, geçsin mənim əleyhimi işi qanuna aparsın. 183.2. Cinayət mühakimə icraatı zamanı mülki iddia təqsirləndirilən şəxsə və ya onun əməlinə görə üzərinə əmlak məsuliyyəti qoyula bilən şəxsə verilir.
3.1.1 müqavilənin ləğv edilməsi əsasları və müqavilənin ləğv edilməsi qaydası Azərbaycan Respublikasının Hökum Məcəlləsinin 421-423-cü maddələrində nəzərdə tutulub. Hökum Məcəlləsinin 421-423-cü maddələrində müqavilənin ləğvi üçün cinayət işinin qaldırılması kimi bir əsas nəzərdə tutulmayıb və iddiası iki iddianı qaldırarkən Hökum Məcəlləsinin 423-cü maddəsinin tələblərinə əməl etməyib. Bizim ikinci argumentimiz, cavabdehin ilkin iddiasının cinayət işinə görə sözləri ilə başlayan ikinci argumenti əvvəl Azərbaycan dilində başa düşülən deyil, bununla iddiasının nə demək istədiyi anlaşılmır. İkincisi isə ilkin iddiada göstərildiyi kimi Məmmədov Qurbanın Cəlaloğlu yaxınları heç vaxt cavabdehə ilkin iddia üzrə iddiasıya belə bir müraciət etməmişlər və onların bunun ehtiyacları da olmamışdır. Tam əksinə, 2011-ci ilin soyuq qış aylarında məhz cavab de, ilkin iddia üzrə iddiaçı, Atlat İnşaat Emincənin nümayəndələri iddiaçılardan, yəni ilkin iddia üzrə cavab deyilərdən, yəni bizdən və həmin ünvanda yaşayan onlarla başqa ailələrdən yaşadıqları mənzilləri boşaltmalarını tələb etmiş və boşaldıracaq mənzillərin yerində yeni çox mənzilli hündür mərtəbəli binanın tikiləcəyini bildirmişlər. Bu işdə onlara Nərimanov rayon icra hakimiyyəti başçısının müavini Şahmar adlı şəxs də yardım etmiş, Şahmar İbadovda söhbət gedir. Sakinlərin hamısı ilə eyni şərtlər və qaydalarla danışıqlar aparılmış və onlar oradan müxtəlif üsullarla köçürülmüşlər. Yəni, həmin ünvandakı evlərin alqı-satqı təşəbbüsü, sakinlərin köçürülməsinin təşəbbüskarı iddiaçı Atlat İnşaat MMC-nin özü olmuşdur. Biz yox. Köçürülmə zamanı cavabdehin ilkin iddiaçı və Nərimanov rayon icra hakimiyyətinin nümayəndəsi sakinlərə iki variant təklif edirdilər. 1. Müvəqqəti olaraq, yəni həmin ünvanda yeni bina tikilənədək kirayə mənzillərdə qalmaqla tikilədək yeni binada sökülən evlərinin ümumi sahəsindən 30% artıq mənzil və qeyri-yaşayış sahələri ilə təmin olunmaq. 2. Tərəflərin qarşılıqlı razılığı ilə daha artıq yaşayış və qeyri-yaşayış sahələri verməklə başqa ünvanlarda hazır və ya tikilməkdə olan yeni binalarda mənzillərlə və ya qeyri-yaşayış sahələri ilə təmin edilmək. Bizim üçüncü argumentimiz iddiaçının argumentləri barədə, yəni əks argumentlərimiz. Cavab deyin, ilkin iddiaçının güya bizim ona verdiyimiz məlumatlara inanması, yəni bizim söküntüyə düşən yaşayış və qeyri-yaşayış sahələrinin həqiqətən də bizim dediyimiz qədər, yəni 650 kvadrat metr sahədən ibarət olunmasına inanması, ona görə də onun həmin sahələrin müqabilində əvəzləşdirmə qaydasında bizə yaşayış və qeyri-yaşayış sahəsi verməyə razılaşması və müvafiq müqavilələrə əsasən Atlat İnşaat MMC-yə məxsus daşınmaz əmlakları Qurban Məmmədova yaxınlarına satması barədə gətirdiyi argument tam əsassızdır. Çünki köçürmə həyata keçirilən ünvanda bütün ölçmə hesablama işlərini cavabdeh ilkin iddiaçı özü öz nümayəndələrinin vasitəsilə və Nərimanov rayon icra hakimiyyətinin eləcə də Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin rəsmi şəxslərinin nəzarəti altında aparmışdır. Sökülən evlər və qeyri-yaşayış sahələri video və foto görüntüləri alınmış, ölçmə hesablamalarının nəticələri iddiaçının özünün şəxsən imzaladığı rəsmi müqavilələrdə əks etdirilmişdir. 4. Bakı şəhərinin Nərimanov rayonu Mursanağiyev küçəsi 1927-ci məhəllədə yerləşən 80 kvadrat metr sahədən ibarət qarajın əvəzsiz və müddətsiz istifadəyə verilməsi ilə bağlı 3 yanvar 2018-ci il tarixdə müqavilənin bağlanması onunla bağlı olmuşdur ki, iddiaçılardan ilkin iddiaçılar cavab deyilər. Məmmədov Qurban Cəlaloğlunun və yaxınlarının köçürüldükləri ünvanda qaraj, maşın dayanacağı kimi istifadə etdikləri 6-7 maşınlıq faktiki sahələr var idi və haqqında söhbət edən qaraj da qarşılıqlı razılıq əsasında bağlanan 25 yanvar 2012-ci tarixli müqavilə uyğun olaraq onların əvəzsiz və müddətsiz istifadəsinə verilməli idi. Yəni bu qarşı tərəfin müqavilə öhdəliyi idi. 5-ci cavabdehin ilkin iddiaya görə iddiaçı həmin daşınmaz əmlaklarla bağlı alçaqlı müqaviləsi tərtib edilsə də, lakin həmin daşınmaz əmlakların satılmasına görə Qurban Məmmədov və yaxınları tərəfindən şirkətimizə pul vəsaiti ödənilməmişdir argumenti isə sadəcə gülüş doğurur. Niyə gülüş doğurur? Diqqətlə baxın. Cavabdeh, yəni ilkin iddiaçı özü ilkin iddianın yuxarıdan üçüncü cümləsinə yazır. Həmin vaxtı qeyd edilən şəxslər bildirdilər ki,
həmin ünvanları sökündə düşür və buna görə də həmin kvadrat sahədə yaşayış və qeyri-yaşayış sahələrinin əvəzində, şiverin əvəzində, özü yazıb bunu, onlara Atlat İnşaat MMC-nin Bakı şəhəri, Murtusa Nağın küçəsində inşa edildiyi binalardan əvəzləşdirmə qaydasında yaşayış və qeyri-yaşayış sahəsi verilməsini istədilər. Fikirisi adam özü yazır, qarışdırır. Əvəzləşdirmə qaydasında, aqsatqla yox, pul ödəməklə yox, əvəzləşdirmə qaydasında. Biz də onların verdikləri məlumatlara inandıq, yəni onların sökündə düşən yaşayış və qeyri-yaşayış sahələrinin həqiqətən onların dediyi qədər, yəni 650 kvadrat metr sahədən ibarət olduğuna inandıq. Ona görə də biz həmin sahələrin müqabilində əvəzləşdirmə qaydasında, bir daha təkrar edirəm, bunu yazır iddiaçının özü, Kəmaladin Heydərovun qulbəçələri, əvəzləşdirmə qaydasında onlara yaşayış və qeyri-yaşayış sahəsi verməyə razılaşdıq. Göründüyü kimi, Cavabdi Atlat İnşaat MMC-nin Bakı Murtuza Nağı küçəsində inşa etdiyi binalardan, Qurban Məmmədov və yaxınlarından verilən mənzillər və qeyri-yaşayış sahələri onlara alqı-satqı yolu ilə yox, əvəzləşdirmə qaydasında verilib. Belə olan halda, hansı pul vəsaitinin ödənilməsindən söhbət edə bilər? Belə çıxır ki, Qurban Məmmədov və yaxınları həm Cavabdeyin özü tərəfindən 2 milyon 290 min manat, o vaxtki məzənnəyə uyğun olaraq 2 milyon 935 897 ABŞ dolları qiymətləndirilən yaşayış və qeyri-yaşayış sahələrini Cavabdehə pulsuz, əvəzsiz verməli, həm də yeni mənzillərə və qeyri-yaşayış sahələrində qaraja görə əlavə pul vəsaiti ödəməli idilər. Belə bir öhdəliyin nəzərdə tutulduğu hansısa müqavilə varmı? Təbii ki, yoxdur və orada bilməz. Bizim 6-cı argumentimiz. Cavab deyin, ilkin iddiaçı. Sonradan Qurban Məmmədova yaxınlardan Bakı şəhəri Nərimanov rəhnəsəri oğlu kisəsi 12 ünvanda cəmi 130 kvadrat metr sahəsi olan 2 ədəd 7 və 8 sahəli mənzillərin olduğunu bildik və başa düşdük ki, aldadılmışıq. Argumenti də əsaslandırılmayıb. Cavab deyin, Qurban Məmmədova yaxınlarının Bakı şəhəri Nərimanov rəhnəsəri oğlu kisəsi 12 ünvanda cəmi 130 kvadrat metr sahəsi olan 2 ədəd 7 və 8 mənzillərin olduğunu haradan və necə bilib? Bu barədə ilkin dərzəsində heç nə yazılmayıb və hansısa subut təqdim edilməyib. Cavabdeh aldadıldığını dəqiq nə vaxt bilib? Bu məsələyə mütləq aydınlıq gətirilməlidir. Çünki bu müddətin bilinməsi iddia müddətinin buraxılmamasını müəyyən etmək üçün çox vacibdir və prosessual əhəmiyyət daşıyır. 7, yəni 3.7 bizim 7-ci argumentimiz. Nəhayət, cavabdeh İlkin iddia üzrə iddiaçı, cinayət işi qaldırılması üçün baş mütəşəkkil cinayətkarlıq mübarizə idarəsində müraciət edibsə və ilkin iddia ərzəsində göstərilən kimi 3 sentyabr 2020-ci tarixdə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.4 və 320.2-ci maddələri ilə cinayət işi başlanıbsa, indiki ilkin iddianı hansı qanun əsaslarla qaldırıb? Bu qanun əsaslarının dəqiq bilinməməsi bizim ilkin iddiadan müdafiəmizi çətinləşdirir və qeyri-mümkün edir. Halbuki, Mülk Prosesual Məcəllənin 149.2.3-cü maddəsinə əsasən ərzədə iddiasının və ya ərzəsinin tələbi onların öz tələblərini əsaslandırdıqları hallar göstərilməlidir. Mülk Prosesual Məcəllənin 149.4-cü maddəsinə əsasən ərzədə mübahisənin düzgün həll edilməsi üçün zəruri olan digər məlumatlar da göstərilir. Çox maraqlıdır ki, ilkin İddia qaldıran hüquqi şəxsdir, Kəmaladin Heydarovun şirkətidir, bu şirkətin hüquq şöbəsi var, onun əmək haqqı olan hüquq şünasları var və onlar Mülki Prosesual Məcəllənin 149.2.3-cü maddəsinin tələblərinə əməl etməyə borcludurlar. Yəni, onlar sadə vətəndaş deyillər, hüquq şünasdırlar və iddiaların hüquqi əsasını, faktiki əsasını mütləq göstərməlidirlər, yoxsa 5-6 cümləri yazıb atmaqla İddia qaldırmaq olmaz. Qaşıqlı iddia üzrə bizim tərəflərimiz. İddiaçılar ilkin iddia üzrə cavab deyirlər, yəni biz. Cavab deyirlər, yəni ilkin iddia üzrə iddiaçıdan. Bakı şəhəri, Nərimanov rayonu, Həsənoğlu küçəsi 12, korpus 7, mənzil 7 və 8 ünvanda yerləşən, cavab deyir tərəfindən söküldüyü anda 320 kvadrat metri yaşayış sahəsi olmaqla, ümumi sahəsi 650 kvadrat metr olan yaşayış və qeyri-yaşayış sahələrinin naturada bərpasını və ya bu mümkün olmayacağı təqdirdə, çünki cavabda artıq
Həmin ünvanda iddiaçılara məxsus müştəri sökərək yerində çox mənzilli hündür mərtəbəli bina tikib. Tərəflər arasında imzalanmış 25 yanvar 2012-ci tarixli mənzil alqı satqısına və zaminliyə dair 17/112 sayılı müqavilənin 2.2.1-ci bəndində göstərilən məbləği 2 milyon 290 min manatın müqavilə bağlanan gün qüvvədə olan məzənnəyə uyğun, yəni 2 milyon 935 min 897 ABŞ dollarının onlara ödənilməsini tələb edirlər. Mən burada bir məsələyə istəyirəm, sizin oxucuların diqqətini cəlb edirəm, bu hüquqi məsələdir. Cavabda ilə bizim aramızda bağlanan müqavilə ilkin iddia iddiaçı ilə yəni. 25 yanvar 2012-ci tarixli müqavilə, bir baxın, mənzil alqı satqısına və zaminliyə dair müqavilə adlanır. Bu sizin oxucuları aldatmasın ki, niyə bu müqavilənin adı mənzil alqı satqısıdır. Çünki mülki məzəlliyə görə dəyişmə müqaviləsinə də alqı satqı müqaviləsinin şərtləri şamil edilir. Ona görə müqavilənin adı alqı satqı müqaviləsidir. Müqavilənin adı mənzil alqı satqısına və zaminliyə dair olsa da, onun içində söhbət mənzillərin dəyişilməsindən gedir. 4.2. İlkin iddia üzrə cavabdehlərdən Məmmədova Mehbar Əhmədqızı ilə mən ilkin iddia üzrə iddiasının əvəzləmə yolu ilə bizə verdiyi Bakı şəhəri, Nərimanov rayonu, Nağıyev küçəsi 4/6 ünvanda yerləşən obyektləri, 1-ci və 2-ci mərtəbələri, aylıq icara haqqı 1000 manat, son ay 1500 manata qaldırılacağı ilə bağlı razılaşmışdıq, olmaqla icraya vermişdik və bu da bizim ailə büdcəmiz üçün çox böyük əhəmiyyət kəsb edirdi. Cavabdehin öz ilkin iddiasında göstərdiyi kimi, onun müraciəti əsasında 3 sentyabr 2020-ci tarixdə Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.4 və 320.2-ci maddələri ilə cinayət başlanılmış, bunun da nəticəsində 5 sentyabr 2020-ci ildə Məmmədov Qurban Cəlaloğlu və Məmmədova Mehbar Əhmədqızı, eləcə də digər iddiaçılar, ilkin iddiaçılar cavab deyirlər, yaşadıqları mənzillərdən heç bir qanun əsaslar və məhkəmə qərarı olmadan zorla, polis gücü ilə çıxarılmışlar və obyektlər dağıdılaraq istifadəyə yararsız hala salınmışdır. Ona görə də cavab D, ilkin iddiaçılar iddiaçı, yuxarıdakı birinci bəddə göstərilən tələbi icra edənədək əldən çıxmış fayda kimi Məmmədov Qurban Cəlaloğlu və Məmmədova Mehbar Əhmədqızına ayda 1500 manat ödəməlidir. 4.3. İlkin iddia üzrə cavab deyirlər, qanuni əsaslarla onlara məxsus olan yaşayış və qeyri-yaşayış sahələrindən 5 sentyabr 2020-ci ildə zorla çıxarıldıqlarına görə yaşamaq üçün icara mənzillə tutmağa məcbur olmuşlar. Bu məqsədlə də aylıq icara haqqı biri 850 manat, digəri 750 manat olmaqla 2 mənzil kirayə götürülmüşdür. Bu da onlara vurulmuş əlavə ziyandır və cavab D, yəni ilkin iddia üzrə iddiaçı tərəfindən yuxarıda birinci bəddə göstərilən iddia tələbi icra edilənədək onlara ödənməlidir. 4.4. Çıxarılma anında qanuni əsaslarla onlara məxsus olan mülklərdən zorla vəhşicəsinə çıxarıldıqları üçün iddiaçılar bir çox ev və şəxsi əşyalarını xilas edə bilməmiş və bununla da əlavə zərərə uğramışlar. Bax, Mehbar Məmmədov və digərlərinin qarşılıqlı iddia ərizəsi. Qoşma 1 foto şəkillər. Biz bu ərziyə bütün foto şəkilləri, yəni məhv edilmiş əmlakçıların şəkillərini əlavə eləmişik. Bu zərərin məbləği 30 min manat dəyərləndirilir. Və bu məbləğ cavabdeh tərəfindən bərabər paylarla iddiaçılara ödənməlidir. Mülklər dağıdılarkən, İlkin iddia üzrə cavabdehlər tərəfindən sonradan onların öz hesablarına binada etdikləri yaxşılaşdırmalara, əlavə tikili və təmir işlərinə ziyan vurulmuş, qapı pəncərələr, daxili ara kəsmələr, hamam tualet aksesuarları, şkaflar, rəflər, stol stullar, mebellər, örtülü balkonlar vəhşicəsinə məhv edilmişdir. Bu zərər 100 min manat dəyərləndirilir. Bu məbləğ cavabdeh tərəfindən bərabər paylarla iddiaçılara ödənməlidir. Cavabdehin yalan, əsasız və böhtən xarakterli şikayət əsasında mülklərin dağıdılması və iddiaçıların ilkin iddia üzrə cavabdehlərin zorla yaşadıqları mənzillərdən çıxarılmaları, ağır xəstəlikləri olan iddiaçıların iştirakları ilə və onların az yaşlı uşaqların gözü qarşısında baş vermiş, uşaqların psixologiyasına ömür boyu onları təqib edəcək sağalmaz yaralar vurulmuşdur. Bax, Mehbar Məmmədov və digərlərinin qarşılıqlı iddia ərizəsi qoşma 2, xəstəlik haqqında araşlar və uşaqların doğum şəhadətnamələri, video və foto materiallar. Bu mənəvi zərər
qarşılıqlı iddiaçılar tərəfindən 500 min manat məbləğdə dəyərləndirilir. Və bu məbləğ cavabdeh tərəfindən bərabər paylarla olmaqla hər bir iddiaçıya ayrı-ayrı ödənməlidir. Hörmətli oxucularınıza burada bir şey izah etməyə zərur bilirəm. Ola bilər kimlərəsə qəribə görünsün ki, dəymiş bu mənəvi zərər niyə belə 500 min yüksək məbləğdə qiymətləndirilib. Orada baş verən hadisələr nəticəsində mənim ailə üzvlərim, nəvələrim stres yaşamışlar. Çox böyük, ağır mənəvi zərbə almışlar və bu gündə qız nəvələrim hər gün yatanda da, duranda da o hadisələri xatırladırlar və bəzən gecələr dikdirib oyanırlar ki, indi evimizə hücum edəcəklər. Bütün bu psixoloji gərginliyi aradan qaldırmaq üçün mən nəvələrim üçün gözəl şərait yaratmalıyam, onlara yaxşı evlər almalıyam, onları sanatoriyalara, kurortlara aparmalıyam, onlardan xüsusi psixoloq həkimlər məşğul olmalıdır. Bütün bunlar isə hamısı pul tələb eləyir, hamısı məbləğdir. Ona görə də hesab edirəm ki, bu 500 min manat hələ azdır. Qarşılıqlı iddia zənnin 5-ci fəslində bir qarşılıqlı iddianın faktiki əsasları barədə yazmışıq. Bakı şəhər Nərimanov rayon Soğan küçəsi ev 12, korpus 7, mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlak Bakı şəhəri 38 saylı notariat kontorunda qeydə alınmaqla 16 noyabr 1996-cı il tarixli müqaviləyə əsasən iddiaçı ilkin iddia üzrə cavabdeh Məmmədova Mehbar Əhməd qız tərəfindən alınmışdır. Kim? Yəni 5.2. İddiaçı Məmmədova Mehbar Əhməd qızla Bakı şəhəri Nərimanov rayon Nəsrəngül küçəsi ev 12, korpus 7, mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlaklar üzərində mülkiyyət hüququnu təsdiq edən 20 dekabr 1996-cı tarixli qeydiyyat vəsiqəsi verilmişdir. Bakı şəhər Nərimanov rayon Nəsrəngül küçəsi ev 12, korpus 7, mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlaklar iddiaçı Məmmədova Mehbar Əhməd qız tərəfindən alınarkən yaşayış sahəsi 69 kvadrat metr olmaqla həmin mənzillərin ümumi sahəsi 147 kvadrat metr olmuşdur. Bakı şəhəri 21 saylı notariat kontorunda qeydə alınan 13 dekabr 2003-cü il tarixli müqaviləyə əsasən Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12 korpus 7 mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlaklar Behrudu Rüstəm Hidayət oğluna satılmışdır. Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12 korpus 7 mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlaklar üzərində Behrudu Rüstəm Hidayət oğlunun mülkiyyət hüququ 8 iyun 2004-cü il tarixli qeydiyyat vəsiqəsi ilə qeyd alınmış və orada da həmin mülkün 5 otaqlı, ümumi sahəsinin isə 147,1 kvadrat metr olması göstərilmişdir. Behrudu Rüstəm Hidayət oğlu 27 fevral 2004-cü tarixli mülkiyyət hüququnun tanınması barədə iddia ilə Nərimanov rayon məhkəməsinə müraciət etmiş, Nərimanov rayon məhkəməsinin 31 mart 2004-cü tarixli qətnaməsi ilə iddia təmin edilmiş və Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12 korpus 7 mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlaklara əlavə tikilmiş tikililər üzərində mülkiyyət hüququ tanınmış və Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12 korpus 7 mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlaklara yeni texniki pasportun və qeydiyyat vəsiqəsinin verilməsi Bakı şəhəri texniki inventarlaşdırma və mülkiyyət hüququnun qeydiyyatı idarəsinə tapşırılmışdır. Bakı şəhəri Nərimanov rayonunun Həsənoğlu küçəsi ev 12 korpus 7 mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlaklara edilən əlavə tikililərlə birlikdə Behrudu Rüstəm Hidayət oğluna mülkiyyət hüququnu təsdiq edən 28 fevral 2007-ci il tarixli yeni çıxarış verilmişdir. Həmin çıxarışda Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12 korpus 7 mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlakların 5 otaqlı yaşayış sahəsi 147,1 kvadrat metr olmaqla ümumi sahəsinin 284,5 kvadrat metr olduğu göstərilib. Behrudu Rüstəm Hidayət oğlunun cavabdehin imtinasının əsas hesab edilməsi və cavabdehin üzərində iddiaçının mülkiyyətində olan mənzillərin texniki pasportunun tərtib edilməsi dövlət reyestrində cari dəyişikliklərin edilməsi və bu barədə daşınmaz əmlakın dövlət reyestrindən çıxarışın verilməsi vəzifəsinin qoyulması tələbinə dair iddiası 2 saylı Bakı İnzibati İqtisad Məhkəməsinin 21 dekabr 2011-ci tarixli qətnaməsi ilə təmin edilmişdir. Qətnamənin təsvir hissəsində göstərilmişdir ki,
Bakı şəhəri Nərimanov rayon icra hakimiyyətinin başçısı Həsənoğlu küçəsi korpus 7-12 nömrəli evin 7-8 mənzilinə dair rayon icra hakimiyyətinin mənzil məsələləri üzrə ictimai komissiyasının 7 iyun 2011-ci tarixli aktının təsdiq edilməsi, həmin mənzilin ümumi sahəsi 450 kvadrat metr, yaşayış sahəsi 175.8 kvadrat metr, köməkçi sahəsi isə 283.2 kvadrat metr olmaqla 6 otaqlı hesab edilməsi, vətəndaş Behruddin adına olan mülkiyyət sənədlərində müvafiq dəyişikliklərin aparılmasının Azərbaycan Respublikası Əmlak Məsələləri Dövlət Komitəsi yanında Daşınmaz Əmlakın Dövlət Reyti Xidmətinin Bakı Şəhər Ərazi İdarəsində tövsiyə olunması barədə 16 iyun 2011-ci tarixli 268 nömrəli sərəncam verilmişdir. Yuxarıda 8-ci bənddə göstərilən 2 saylı Bakı İnzibati İqtisadi Məhkəməsinin 21 dekabr 2011-ci tarixli qətnaməsi ilə bir daha sübut edilir ki, Bakı Şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12, korpus 7, mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlakların ümumi sahəsi 2011-ci ildə 459 kvadrat metr olub. 10. Azərbaycan Respublikası Bakı şəhəri Nərimanov rayon icra hakimiyyəti başçısının 268 saylı 16 iyun 2011-ci tarixli sərəncamı ilə Nərimanov rayon icra hakimiyyətinin mənzil məsələləri üzrə ictimai komissiyasının Həsənoğlu küçəsi korpus 7, 12 nömrəli evin 7 və 8 mənzillərinə dair 7 iyun 2011-ci tarixli sözügedən mənzilin yaşayış və köməkçi sahələrinin mövcud vəziyyətdə sənədləşdirilməsinin mümkünlüyünə dair aktı təsdiq edilmiş, sərəncamın 3-cü bəndində vətəndaş Behruddinin adını olan mülkiyyət sənədlərində müvafiq dəyişikliklərin aparılması Azərbaycan Respublikasının Əmlak Məsələləri Dövlət Komitəsi yanında daşınmaz əmlakın dövlət reyti xidmətinin Bakı Şəhər Ərazi İdarəsindən tövsiyə olunmuşdur. Nərimanov rayon icra hakimiyyətinin mənzil məsələləri üzrə ictimai komissiyasının həmin sərəncama əlavə edilmiş 7 iyun 2011-ci tarixli aktında göstərilib ki, Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12, korpus 7, mənzil 7 və 8 ünvanında yerləşən daşınmaz əmlaklar 6 otaqdan ibarətdir və yaşayış sahəsi 175.8 kvadrat metr, köməkçi sahələri 283.2 kvadrat metr, ümumi sahəsi 459 kvadrat metrdir. Sərəncama mənzil məsələləri üzrə ictimai komissiyanın aktı ilə birlikdə Nərimanov rayon icra hakimiyyətinin memarı İsrafilov tərəfindən çəkilmiş Həsənoğlu küçəsi 12, korpus 7, mənzil 7-8 mövcud olan 1-ci və 2-ci mərtəbələrin eskizləri də əlavə olunmuşdur. 6 dekabr 2003-cü il tarixli forma 2 arayışı ilə sübut edilir ki, İddiaçı, yəni ilkin iddia üzrə cavabdeh, Məmmədova Mehbar Əhməd qızın adına 0658 saylı şəxsin maliyyə hesabı 20 dekabr 1996-cı ildən asılmaqla o özü 21 yanvar 1997-ci ildən və ailə üzvləri daimi istifadə hüquqları ilə Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12 korpus 7 mənzil 7 və 8 ünvanında daimi qeydiyyatda olmuşlar. Behruddin Rüstəm Hidayətoğlu, Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12 korpus 7, mənzil 7 və 8 ünvanında yerləşən mülklər üzərində sərəncam vermək, satmaq, bağışlamaq, dəyişmək və s. hüquqları həyata keçirmək üçün 26 dekabr 2034-cü ilədək qüvvədə olan 26 yanvar 2009-cu il tarixli etibarnamə vermişdir. 13-cü fakt. İddiaçılardan Kürəkənin və qızımın adına qeydiyyatda olan Bakı şəhəri Binəqədir rayonunun Xocasən qəsəbəsi, Ağızadə küçəsi ev 2 ünvanında olan daşınmaz əmlakı 23 dekabr 2016-cı tarixli daşınmaz əmlakın alqı-satqı müqaviləsinə əsasən Seyidov Mahir Yusufoğlu adlı adama satmışdır. Məhz həmin evin alqı-satqısından əldə edilən pulun və iddiaçılardan Məhməd Oğurban Cəlaloğlu'nun əlavə maddi dəstəyi hesabına Bakı şəhəri Nərimanov rayonunun Həsənoğlu küçəsi ev 12, korpus 7, mənzil 7 və 8 ünvanında tam mübahisəsiz və faktik olaraq Qurban Məmmədovun istifadəsində olan boş torpaq sahəsində qızım və kürəkənim üçün 4 uzaqlı ev inşa edilmişdir. 14. Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi ev 12 korpus 7 mənzil 7 və 8 ünvanında iddiaçılardan Qurban Məmmədova və Mehbara Məmmədovaya məxsus
biznes baxımından işlə həll olan 4 obyekt olmuşdur. Sahəsi 120 kvadrat metr olan gözəllik salonu, onun adı Dəfnə gözəllik salonu idi. Sahəsi 25-30 kvadrat metr olan Şirni Yasıxı, sahəsi 30 kvadrat metr olan Hüquq Məsləhətxanası və sahəsi 20-24 kvadrat metr olan internet salonu. 15 cavabdehlə və Gilan Holding şirkətlər qrupu ilə Məmmədov Qurban Zararoğlu və Məmmədov Mehbar Əhməd qız arasında mənzil alqı satqısına və zaminliyə dair 25 yanvar 2012-ci tarixli müqavilə bağlanmışdır. 16. 2012-ci ilin yanvar ayında iddiaçılar, yəni ilkin iddia üzrə cavab deyirlər, cavab deyir, ilkin iddia üzrə iddiaçı tərəfindən həmin ünvandakı mülklər dağıdılaraq əvvəl kirayə mənzillərə köçürüldülər, 3-4 aydan sonra isə Bakı şəhər Nərman rayonu Murtuza Nağiyev küçəsi 1927-ci məhəllədə 4.6 ünvanda yeni inşa edilən tikintisi tamamlanmamış cavabdehlərin artıq 5 sentyabr 2020-ci ildən vəhşicəsinə çıxarıldıqları qeyri-yaşayış sahələrinə köçürüldülər. 17 Bakı şəhəri Nərman rayonu Murtuza Nağiyev küçəsi 1927-ci məhəllədə 4.6 ünvanda yerləşən daşınmaz əmlaklar üzərində iddiaçıların mülkiyyət hüquqları qeydə alınıb. Və burada bu 17-ci bənddə onların hamısını mən göstərmişəm. Kimə hansı çıxarışlar verilib. 18. İddiaçılar Məmmədov Qurban Cəlaloğlu, Məmmədova Mehbara Əhməd qızı və cavabdeh ilkin iddiaçı iddiaçı arasında bağlanmış 25 yanvar 2012-ci tarixli mənzil alqı satqısına və zaminliyə dair müqavilənin birinci bəndinə əsasən Bakı şəhəri Nərimanov rayonu Murtuza Nağiyev küçəsi 1927-ci məhəllədə 4.6 ünvanda yerləşən yeni binanın 51-52 və 53-cü mənzilləri də iddiaçıların istifadəsinə verilmişdi. Və həmin müqavilənin 2.1.2-ci bəndinə əsasən həmin mənzillər üzərində iddiaçıların mülkiyyət hüququnu rəsmiləşdirmək cavabdehin öhdəliklərinə daxil idi. Lakin yenicə inşa edilmiş, ara divarları hörülməmiş, qara suvağı belə çəkilməmiş sahələrin yaşayış üçün yararlı hala salınması üçün təmir xərci kimi iddiaçılara verilmiş 300 min manat yetmədiyi üçün iddiaçılar 51 və 52-ci mənzilləri iddiaçılardan Rəhimov Natiq Qəmbəroğluna və Xəmmədov Azad Şahbazoğluna satmağa məcbur oldular. 19. Ona görə də tərəflər arasında 25 yanvar 2012-ci il tarixli mənzil alqı satqısına və zaminliyə dair müqavilənin tərkib hissəsi olan 17 sentyabr 2012-ci tarixli 1 və 2 nömrəli əlavələr imzalandı və həmin əlavələrdə nəzərdə tutuldu ki, 51 və 52 sayılı mənzillər cavabdeh tərəfindən birbaşa iddiaçılardan Rəhimov Natiq Qəmbəroğlu və Xəmmədov Azad Şahbazoğlunun adlarına rəsmiləşdiriləcək. 20. Bakı şəhəri Nərmanov rayonu Həsənoğlu küçəsi 12, korpus 7, mənzil 7 və 8 ünvanda söküntü işlərindən qabaq yaşayış və qeyri-yaşayış sahələrinin ölçüm hesablama işləri şəxsən cavabdehin, yəni ilkin iddiaçının özünün nümayəndələri tərəfindən və Nərimanov rayon icra hakimiyyətinin müavini Şahmar İbadovun nəzarəti altında aparılmışdır. Ölçmə zamanı sahənin 459 kvadrat metri yuxarıda 7-10-cu bəndlərdə qeyd edilən rəsmi sənədlərlə qalan 241 kvadrat metri isə faktiki vəziyyətlə, yəni hüquq müəyyən edici sənədlər olmasa da mübahisəsiz və uzun müddət iddiaçıların faktik istifadəsində olan əlavə sahələrlə müəyyən edilmişdir. 21. Azərbaycan Respublikası Prezidentinin fərman və göstərişlərinə, eləcə də Bakı şəhər icra hakimiyyətinin sərəncamlarına əsasən vətəndaşlar köçürülərkən onların qanun mülkiyyətində olan mülklərlə birlikdə onların faktik istifadələrində və sahibliyində olan sahələrin də əvəzi ödənməlidir. 22. Nəhayət, Bakı şəhəri Nərimanov rayonu Həsənoğlu küçəsi M12, korpus 7 və korpus 6-da olan digər sakinlər də eyni qaydalar, eyni prinsiplər, eyni qiymətlər və eyni hesablamalar əsasında köçürülüblər. Cavabdehin ilkin iddia üzrə iddiasının əsasız şikayət əsasında iddiaçılar ilkin iddia üzrə cavabdehlər öz mülklərindən məhrum olmuşlar. Onların mülkiyyət hüquqları pozulmuş, onlara xüsusilə külli miqdarda maddi ziyan vurulmuş və onlara mənəvi ziyan dəymişdir. Qarşılıqlı iddianın hüquq əsasları barədə
Azərbaycan Respublikası Konstitusiyasının 13-cü maddəsinin 1-ci hissəsinə əsasən Azərbaycan Respublikasında mülkiyyət toxunulmazdır və dövlət tərəfindən müdafiə olunur. 6.2 Azərbaycan Respublikasının Konstitusiyasının 29-cu maddəsinə əsasən hər kəsə mülkiyyət hüququ vardır. Həmin maddənin 4-cü hissəsində heç kəs məhkəmənin qərarı olmadan mülkiyyətindən məhrum edilə bilməz deyə yazılıb. 6.3 İnsan hüquqlarının və əsas azadlıqlarının müdafiəsi haqqında konvensiyaya dair 20 mart 1952-ci il tarixli protokolun 1-ci maddəsinin 1-ci abzasına əsasən hər bir fiziki və hüquqi şəxs öz mülkiyyətindən maneəsiz istifadə hüququna malikdir. Heç kəs cəmiyyətin maraqları naminə qanunla və beynəlxalq hüququn ümumi prinsipləri ilə nəzərdə tutulmuş şərtlər istisna olmaqla öz mülkiyyətindən məhrum edilə bilməz. 4. Azərbaycan Respublikası Mülki Məcəlləsinin 152.1-ci maddəsinə əsasən mülkiyyət hüququ subyektin ona mənsub əmlaka, əşyaya öz istədiyi kimi sahib olmaq, ondan istifadə etmək və ona dair sərəncam vermək üzrə dövlət tərəfindən tanınan və qorunan hüququdur. Azərbaycan Respublikası Mülki Məcəlləsinin 157-ci maddəsinə əsasən mülkiyyətçinin mülkiyyət hüququnun tanınmasını tələb etmək ixtiyarı vardır. Mülkiyyətçi özgəsinin qanunsuz sahibliyindən öz əmlakını geri tələb edə bilər. Azərbaycan Respublikası Mülki Məcəlləsinin 158-ci maddəsinə əsasən mülkiyyət hüququ ilə yanaşı aşağıdakılar da əmlak hüquqları sayılır. 158.1.2 Əmlakdan istifadə hüququ. 158.3 Əmlaka mülkiyyət hüququnun başqa şəxsə keçməsi həmin əmlakı olan digər əmlak hüquqlarının xitabına səbəb olmur. Bu şərtlə ki, əldə edən şəxs əmlakın yüklülüyünün olmamasına münasibətdə vicdanlı olsun. Mən istərdim sizin diqqətinizi bir şeyə çatdırım. Məhz bu 158-ci maddədə göstərilən məsələ nədir bu? Bunun mahiyyəti nədir? Mən yuxarıda qeyd elədimsə dedim, mən öz mənzərimi hörmətli şairimizə Rüstəm Behrudiyə satanda oradan istifadə hüquqlarımıza saxlamışdıq. Bu qanuna, bu maddəyə görə. Aydındır mı? Ona görə də o mülkiyyətçinin dəyişməsi o mənzildən istifadəçilərin hüquqlarını dəyişdirməz. Söküldü zamanı da baxmayaraq ki, mülk, ev Rüstəm Behrudinin adına idi rəsmi olaraq. Oradan istifadə hüquqlarımız var idi deyə bizim o istifadə hüquqlarımız təmin olunmalı idi. Və sonradan da faktik olaraq mülkiyyət özümə qaytarılmışdı deyə orada Rüstəm Behrudi heç bir tərəf irəyə sürmədi. İstəyirəm ki, bunu siz də oxucularınız da dəqiq bilsinlər. Həmin məcəllənin 421-ci maddəsinə əsasən müqavilənin dəyişdirilməsi və ləğv edilməsi, əgər bu məcəllədə və müqavilədə ayrı qayda nəzərdə tutulmayıbsa, tərəflərin razılaşması ilə mümkündür. Yəni bu 421-ci maddədə müqavilənin hansı qaydada dəyişdirilməsi və ya ləğv edilməsi izah edilir vətəndaşlara. 6.7.1 Həmin məcəllənin 423-cü maddəsinə əsasən müqavilənin dəyişdirilməsi və ya ləğv edilməsi haqqında razılaşma, əgər bu məcəllədən, müqavilədən və ya işgüzar adətlərdən ayrı qayda irəli gəlmirsə, müqavilə ilə eyni formada bağlanır. Müqavilənin dəyişdirilməsi və ya ləğv edilməsi tələbini tərəf məhkəməyə yalnız müqavilənin dəyişdirmək və ya ləğv etmək təklifindən digər tərəfin imtinasını aldıqda və ya təklifdə göstərilmiş müddətdə, müddət göstərilmədikdə isə 30 gün müddətində ondan cavab almadıqda irəli sürə bilər. İddiaçılar cavabda adlar inşa edəməyimizə. Bu müqavilənin ləvği barədə bizə heç bir təklif göndərməyib. Diqqətən fikir verin. Əgər doğrudan bizim aramızdakı müqavilənin ləvğini istəyirdisə, Kəmaləddin Heydərov, zəhmət çəkib bu məcəlliyə əməl edib, mənə vəxti göndərməli idi ki, filan-filan səbəblərlə bağlı biz müqaviləni pozmaq istəyirik, pozmaq tələb edirik, gedərdik notariusa pozardıq. Amma baş verənlər göstərir ki, söhbət müqavilənin pozulmasından getmir, söhbət Qurban Məmmədovdan intiqam alınmağından gedir. Həmin məcəllənin 424.5-ci maddəsinə, yəni müqavilənin dəyişdirilməsinin və ləğv edilməsinin nəticələri, bu maddənin adı belədir əsasən, əgər müqavilənin dəyişdirilməsinə və ya ləğvinə onu tərəflərdən birinin əhəmiyyətli dərəcədə pozulması əsas vermişdirsə, digər tərəf müqavilənin dəyişdirilməsi və ya ləğv edilməsi nəticəsində dəyən zərərin əvəzinin ödənilməsini tələb edə bilər. Cavabdə Atlan İnşaat MMC 25 yanvar 2012-ci tarixli mənzil alqı satqısına və zamiliyə dair müqaviləni əhəmiyyətli dərəcədə pozmuş, özünün
Həmin müqavilənin 2.1.3-cü və 3.2-ci bəndlərində nəzərdə tutulan öhdəliklərini yerinə yetirməmiş və ilkin iddia ərizəsində etiraf etdiyi kimi, hüquq mühafizə orqanlarını əsassız olaraq şikayət verərək iddiaçıların yaşadıqları mənzillərindən vəhşi dərsinə çıxarılmalarına, qanuni mülklərinin dağıdılmasına və bununla da xüsusilə külli miqdarda maddi və mənəvi zərər çəkmələrinə səbəb olmuşdur. Həmin məsələnin 470-ci maddəsinə əsasən, yəni zaminli müqaviləsi. Zaminli müqaviləsi üzrə zamin başqa şəxsin kreditoru qarşısında həmin şəxsin öz öhdəliyini tamamilə və ya hissə-hissə icra etməsi üçün məsuliyyəti özlərinə götürür. Zaminlik müqaviləsi gələcəkdə yaranacaq öhdəliyin təmin edilməsi üçün də bağlana bilər. Bu işdə isə Gilan Holding zamin kimi çıxış eləyir və qarşı tərəfin bizə vurduğu bütün ziyanın ödənməsində də məsuliyyət daşıyır. Həmin məcəllənin 471-ci maddəsinə əsasən, zaminlik müqaviləsi yazılı formada bağlanmalıdır. Biz də bunu əmr eləmişik. Yazılı formaya riayət edilməməsi zaminlik müqaviləsinin etibarsızlığına səbəb olur. Bizim aramızda rəsmi yazılı müqavilə var. Həmin məcəllənin 472-ci maddəsinə əsasən, yəni zaminin məsuliyyətin. Bunları belə sizin diqqətinizə çatdırıram ki, oxucularınız bunları bilsinlər. Çünki çox adam gedib bir də baxsan, bankdan kredi götürür, kimsə gəl zamin durur. Sonra həmin zaminə tələb yönləndiriləndə təəccüblənir ki, niyə məndən işləyirlər? Qanunları bilmək lazımdır. Borclu zaminliklə təmin edilmiş öhdəliyi icra etmədikdə və ya lazımınca icra etmədikdə, əgər bu məcəllədə və ya zaminlik müqaviləsində zaminin subsidiyar məsuliyyəti nəzərdə tutulmayıbsa, zamin və ya borclu kreditor qarşısında birgə məsuliyyət daşıyırlar. Subsidiyar məsuliyyət nə deməkdir? Əgər zaminli müqaviləsində ayrı qayda nəzərdə tutulmayıbsa, faizlərin, borc tutulması üzrə məhkəmə xərclərinin və borclunun öhdəliyi icra etməməsi və ya lazımınca icra etməməsi nəticəsində kreditora dəyən zərərin əvəzin ödənilməsi də daxil olmaqla zamin kreditoru qarşısında borclu ilə eyni həcmdə məsuliyyət daşıyır. Yəni, indiki halda Kəmaladdin Heydarov mənim bütün borcumu ödəməlidir, mənə vurduq tam ziyan ödəməlidir. Baxmayaraq ki, bunu atlat inşaat eləyir, fərq eləməz. O, orada zamindir, Gilan Holding. Həmin məcəllənin 442-ci maddəsinə əsasən, öhdəliyin icra edilməməsi anlayışı. Nə deməkdir bu? Öhdəliyin icra edilməməsi dedikdə, onun pozulması və ya lazımınca icra edilməməsi, vaxtında icra edilməməsi, mallarda, işlərdə və ya xidmətlərdə qüsurlar və ya öhdəliyin məzmunu ilə müəyyənləşdirilmiş digər şərtləri pozmaqla icra edilməsi başa düşülür. Həmin məcəllənin 443-cü maddəsinə əsasən, öhdəliyin icra etməyən borclu kreditora dəyimiz zərərin əvəzini ödəməyə borcludur. Zərər bu məcəllənin 21-ci maddəsində nəzərdə tutulan qaydalara uyğun müəyyənləşdirilir. Əgər bu məcəllədə və ya müqavilədə ayrı qayda nəzərdə tutulmayıbsa, zərər müəyyənləşdirilərkən öhdəliyin icra edilməli olduğu yerdə kreditorun tələbinin borclunun könüllü ödədiyi gün mövcud olmuş qiymətlər tələb könüllü ödənilmədikdə isə məhkəmənin qərar çıxardığı gün mövcud olmuş qiymətlər nəzərə alınır. Və 443-cü maddənin qalan bəndlərini burada mən göstərmişəm. Sonra həmin məcəllənin 21-ci maddəsini hakimin diqqətini çatdırmışam ki, orada zərərin əvəzinin ödənilməsindən bəhs edir. Zərər dedikdə nə başa düşülür? Zərər dedikdə hüququ pozulmuş şəxsin pozulmuş hüququnu bərpa etmək üçün çəkdiyi və ya çəkməli olduğu xərclər. Bayaq dedim, heç sizə mənəvi zərərə görə 500 min manat niyə qoymuşuq? Əmlakının məhrum olunması və ya əmlakının zədələnməsi, real zərər, ha belə hüququ pozulmasaydı, həmin şəxsin adi mülki dövriyyə şəraitində əldə edəcəyi gəlirlər başa düşülür. Yəni, mənim bu malım mülkün dağılmasaydı, mən oranı vermişim kirayə, ay-bay pul qazanırdım. Və yaxud elə evin mənzillərinin hamısını satıb, bazar qiymətindən yaxşı pul qazana bilərdim. Bütün bunlar mənə vurumu ziyandır. Həmin məcəllənin 448-ci maddəsinə əsasən, bu maddənin adı belədir, öhdəliyin icra edilməməsi üçün
borclunun məsuliyyəti. Əgər bu məcəllə ilə və müqavilə ilə ayrı qayda müəyyənləşdirilməyibsə, borclu onun risk dairəsinə daxil olan öhdəliklərin icra edilmədiyi bütün hallar üçün cavabdehdir. Burada bu maddələrin məzmununu oxuyub sizlərin başını çoxartmaq istəmirəm. Yəqin ki, oxucularınız özləri tapıb bu maddələri oxuya bilərlər. Sonra istinad eləmişəm 459-cu maddiyə, ilkin vəziyyəti bərpa etmək vəzifəsi. Bu da çox vacibdir. Bu maddəni istərdim ki, oxuyam və izah edəyəm. Əgər ilkin vəziyyətin bərpası yolu ilə zərərin əvvəzin ödənilməsi mümkün deyildirsə və ya bunun üçün tənasübsüz surətdə böyük xərclər zəruridirsə, kreditora pul əvəzi verə bilər. İndiki halda artıq mənim bu 5 sarı xəstəxananın qabağında yerimi söküblər, onun yerində 16 mərtəbəli qəşə bir bina tikib, Kəmaləddin Heydərov milyonlarla pul qazanıb, artıq onu söküb, onun yerində mənə təkrar ev tikəsi deyirlər, evimi bərpa eləsi deyirlər. Onun görə də mən pulumu verməlidirlər. Həmin məcəllənin 470-ci maddəsinə zamillik müqaviləsi. Yenə də Kəmaləddin Heydərova o zamillik vəzifələrini başa salıram, izah eləyirəm. 471-ci maddə yenə zamillik müqaviləsinin forması ilə bağlıdır ki, bu yazılı olmalıdır və s. Həmin məcəllənin 472-ci maddəsi zamilin məsuliyyətindən ibarətdir. Azərbaycan Respublikası Mülki Məcəlləsinin 1096-cı maddəsini mülki hüquq pozuntuları delikt anlayışı. Həmin maddəyə əsasən mülki hüquq pozuntusu dedikdə hüquqla və ya qanunla müdafiə edilən başqa şəxsə, zərər çəkənə, yəni bizdə bu deyə indiki aldı. Birbaşa ziyan və zərər vurulmasına gətirib çıxaran təqsirli hüquqa zidd hərəkət əməldir. Nərimanov icra hakimiyyəti gəlib bizim evi söküb, qanunsuz olaraq bizə ziyan vurub. Heç bir əsas olmadan dağıdı mənim malımın mülkü. Və 1097.1-ci maddə burada da mülki hüquq pozuntuları üçün məsuliyyətin əsasları nəzərdə tutulur. Qarşılıqlı iddianın müqavilə əsasları barədə.